İslam mentiqi ve İslam ehadisi bir neçə dənə oruç tutanların siyahısını sayır. Biri bundan ibarətdir. Ümumiyyətin orucu, ümumun orucu. Yəni bunu hər kəs tuta bilər. Bu yeməkdən və içməkdən məhrum olanlara aiddir. Hədis bu cür deyir. Bir var xüsusun orucu. Yemək və içməkdən məhrum olmaqla bərabər qulağın, gözün, dilin də Allahın neyniyir, haramlarından saxlayır. Tək orucu pozan şəri qanunlara riayət eləməklə kifayətlənmir. Digər şeylər ki var, orucun dəyərin insanın əlindən aparar və insan bu ayda payından məhrum olar, ona da riayət edir. Qoymur o Allahın verdiyi paya neysə müxalif olsun, neysə bir şey qatışsın. Bu da xüsusun orucudur. Və hədis deyir, xassul xəvasın orucu var. Xüsusilərin içində olan xüsusilərin orucu budur ki, onlar həm orucu pozan şeylərə riayət edirlər, orucu üçün nələr pozur şəriyyətdə ona riayət edirlər, həm gözlərin, qulaqların və dillərin haramdan qoruyarlar və bundan əlavə bir dənə də şey eləyərlər. Hər o şeydir ki, Allahdan qeyrisinə yönələr, fikrin ondan ayırar. Bunlar xassu xəvasın deyərlər orucudur. Daha xüsusi insanların orucudur ki, bunlar ümumiyyətcə meylin oruc eləyiblər, fikrin oruc eləyiblər, zehinlərin və düşüncələrin də oruc eləyiblər. Ki, yəni gün ərzində qeyri əz xuda hər nə olsa düşünməz. Bir dənə şey düşünər Allahın zikri, bir dənə şey düşünər yaradanın özü və orucluqda xüsusən Əhl-i Beyt əleyhissalamın nəsiyyəti budur ki, qiyamət gününün barəsində daha çox düşünülsün. Oruc insanın eyni halda qürurun gücləndirən bir vasitədir. Bilirsiniz, İslam qanunlarında iki şey insanı digər şeylərdən günaha daha çox sövq eləyir. Biri şəhvətdir, biri qəzəb. Digər amillərdən çox bu iki şey insana daha çox təsir qoya bilir. İnsanı daha çox tez Allahla üz-üzə qoya bilir. Və hədis orucu bu ikisinin müqabilində ən gözəl mübarizə yolu qoyur.